Dekabrın 20-sində prezident İlham Əliyev Türkiyənin vicə prezidenti Cevdet Yılmazla görüşüb. Cevdet Yılmaz Türkiyə prezidenti Recep Tayyip Erdoğan'ın salamlarını dövlət başçısına çatdırıb. İlham Əliyev salamlarına görə minnətdarlığını bildirib. Onun da salamlarını Türkiyə prezidentinə çatdırmaq xahiş edib. Azərbaycan prezidenti hər fürsətdə və beynəlxalq təşkilatlar çərçivəsində keçirilən tədbirlərdə Türkiyə prezidenti ilə görüşdüyünü və müzakirələri davam etdirdiyini vurğulayıb. Cevdet Yılmaz ümumilli lider Heydər Əliyevin 100 illik yubileyi münasibəti ilə təbriklərini çatdırıb və ola öndər Heydər Əliyevin əsl liderlik nümayiş etdirərək Azərbaycan dövlətinin qurucusu olduğunu qeyd edib. Türkiyənin vitse prezidenti tarixi qələbə və Azərbaycanın suverenliyinin tam bərpa olunması münasibəti ilə bir daha təbriklərini çatdırıb. İşğaldan azad olunmuş ərazilərdə genişmiqyaslı bərpa quruculuq işlərinin Türkiyədə böyük sevinclə qarşılandığını vurğulayıb. Xüsusilə Ermənlər tərəfindən basdırılmış minələrin hələ də böyük təhlükə törətdiyini və yenidənqurma işlərinə mane olduğunu bildirib. Vitse prezident Türkiyədə baş yemişsə sələ zamanı Azərbaycanın göstərdiyi qardaşlıq dəstəyinə görə təşəkkürünü bildirib. Qəhrəman Maraşda həyata keçirilən bərpa və tikinti işlərinə xüsusi ilə qeyd edib. Cəvdet Yılmaz dünyanın yaşlı və rəqəmsal transformasiya dövründə olduğunun nəzəri alaraq Azərbaycanla Türkiyənin bu sahədə də birgə çalışmasının və əməkdaşlığının vacibliyini vurğulayıb. Söhbət zamanı beynəlxalq təşkilatlar, türk dövlətləri təşkilatı çərçivəsində əməkdaşlıq, təşkilatın daha da gücləndirilməsi, digər qardaş türk ölkələrlə işbirliyinin dərinləşdirilməsi dair fikir mübadiləsi aparılıb.